Ermənistanın paytaxtı İrəvanda etiraz aksiyaları keçirilir. Unikal xəbər verir ki, etiraz aksiyaları nəticəsində bir sıra küçə və yollar bağlanıb, bəzi yerlərdə nəqliyyat hərəkəti iflic olub. Bildirilib ki, hazırda din şəkildə keçirilən aksiya bugün saat 17-də mitingə çevriləcək. Etirazçılar demarkasiya və delimitasiya sənədinin imzalanmasına mane olmaq, bundan başqa Azərbaycanla hansı danışıqların aparılması ilə bağlı açıq-aşkar açıqlama verilməsini tələb edirlər.